Bizdə belə, biz nəsəliyim batmayım. Olmur elə şey. Batacaqsın. Elə batmalısa, valideyndən qorxan adamlar sonra mərd ola bilmirlər, cəsarətli ola bilmirlər. Bəli, biz dalaşırıq, İtalyan ailələri kimi dalaşırıq. O üzbəüzdə gəlib mənə o sözü deyə bilərmi? Sovet İttifaqında aldıqları travma, Sovet İttifaqının son dağılmasının qorxusu, bu adamlar həyatlarında dəyər görməmiş, hörmət görməmiş insanlardır. Adını çəkdiyiniz şahıslarla rütbəmiz aynı deyildir. Radioda dayanmadan danışmaq lazımdır. Televiziyada o yerlər, belə dayanmadan danışmaq yerləri seçimə görədir. İstəyərsən danış, və yaxud da ki, material efirə gecikirsə, onda o pauzanı doldurmaq üçün. Amma radio yalnız danışmaqdır. Bu danışıq aparatını da sazlamaq, sözlər seçimi, cümləni dalba-dal qoşmaq, fikri testizi gec öyrəndiniz, yoxsa asan oldu? Mənim üçün asan da oldu, çünki uşaqlıqdan bu yana oxuduğum kitablar və səhnə, yəni məktəbdə KVN-də olmağım, universitet zamanında KVN-də olmağım, səhnəyə meyilli olmağım, öz üzərimdə işləməyim, yəni qiraəti öz üzərimdə işləməyim bunda kömək olurdu mənə. Çünki səhnədə istər-istəməz olduğun zaman, KVN-də olduğun zaman bunu sən özündə bir cilalayırsan. Amma mən efirə çıxanda mikrofon arxasında qışqıra-qışqıra danışırdım. İlk efirim günü Tofiq Orucov mənə zəng elədi ki, o mənə ləqəbim, o vaxt həccə getməmişdim, o mənə həcci deyirdi. Çünki iki tural vardı, Badi Kübə və Tural Yusifov. Ona görə deyirdi ki, o Badi Kübə də sənə də həcci deyək, çünki qarışdırmıyor. Dedi, həcci niyə qışqırsan? Dedim ki, qışqırıram ki. Dedi, hə, dedim, bilmirəm. Dedi, bax gör orada qulaqlığı axıra qədər vermisən. Dedim, hə, deyir, onu çox özünü zəif eşidəcək səviyyəyə indir. Sən o qədər səs verirsən ki, qulaqlığa başlayırsan qışqırmağa, elə bilirsən sən heç kim eşitmir. Bütün qulaqlıqda olan adamlar başlayırlar qışqırmağa. Öz səsinizlə mübarizə aparırsınız. Öz səsinizlə mübarizə aparırsınız. Ən belə aldığım qızıl məsləhət idi Tofiq Orucovdan. Amma Tofiq böyük peşəkarıdır, gözəl səsidir. Tofiq mənim həyatımda çox böyük rol oynamış insanlardan biridir. Çünki Tofiq o vaxtı mən onun prodüser olanda ilk INS-də ilk siyasi talk show radio verilişi efirə çıxırdı. Və biz, mən Tofiqin prodüseriydim. Və təbii ki, biz orada Lordin'de de söylürdük, döylürdük və tənqidlər eşidirdik deyə orada mən çox şey öyrənmişəm. Tofiqin iş prinsiplərindən sonra mən onu öz həyatımda tətbiq etmişəm. Eyni şey aynəsin həmin vaxtda olan əməkdaşları elə Aynur Talbov olsun, Gülə olsun, Seva Gül Əhmədov olsun, Doktor Z olsun, Fatih o zaman artıq Elman jurnalında çalışırdı. Deməli Tural Badikübə olsun, Zahur Kazımov, Yusuf Cəfərov, yəni orada olan heyət hansı ki məndən öncə olub orada. Mətanət olsun, onlardan çox şey öyrənmişəm, çox şey də əxs eləmişəm. Amma ən böyük ustadım Seyfullah Mustafayev hesab edirəm. Çünki onun bir sözü var deyir, qonaq tapanda deyir ki, dəhlizə çıxıb qonaq tapmağı nə var ki? Heç kimdən də razı qalmadı. Təkrarlanmış qonaqların olmamalıdır. Yəni o şey vardır. O inkişaf elətdirir də, istərsən o vaxtı deyirdi ki, bu nədir, bu nə kafiz deyilirsin, Azərbaycan nə boydadır. Amma indiki alımda deyirəm, efiri aparanda boşa düşürəm ki, yox, düz deyirdi ki. Söhbət dini o cümə xütbəsindən gedirdi. O verilişdə formatı o təklif eləmişdi ki, hər məsələn bir tərəf dini görüşü olan olanda, qarşı tərəf olanda ortada neytral bir adam olsun. Yəni məsələn Aygün Kazımova hicab mövzusunda bizdə qonaq olub. Brilliant Dadaşova qadın hüquqları mövzusunda qonaq olub. Röya din mövzusunda qonaq olub. Siz təsəvvür etmədiyiniz adamlar gəlir orada, otururlar və din mövzusunda qonaq olublar verilişdə. Siz din mövzusunda neytralsınız? Mən hal-hazırda hə. Amma əvvəl inanclıydınız. İndi də inanclıyam. Sadəcə olaraq mən indi dinə fəlsəfə olaraq yanaşıram. Etiqad olaraq yanaşmıram. Fəlsəfə olaraq yanaşıram. Dinin belə bir xüsusiyyəti var. İnsan təzə dinə gələndə biraz radikallaşır. Elə bir ki, özündən düz bildiyi yoxdur, başqaları falan. Ancaq mən düzəm, deyirsə, radikallaşırsan. Amma çox yaxşı ki, mən dindar ailədə böyüməmişəm deyə bu tolerantlıq və ultra-mühafizəkarlıq olmadığına görə, tolerantlıq olduğuna görə başa düşməyə başlamışam. Yəni, empatiya qurmağa başlamışam. Yəni, qarşımdakı, çünki biz yekundə axı hər şeyi bilmirik. Yəni, okey, mən hesab edirəm ki, mən düzəm. Birdən-birə məndə sual yarandı ki, hardan bilirsən və yəni, peki düz deyirsən. Ona görə mən onları daha çox fəlsəfə yanaşıram. Bu, sonradan dinə gələnlər və təzə gələnlər deyirsiniz ki, daha təzə gələnlər daha radikal olurlar. Bu, həm də toplumlara aid eləmək olar onu. Məsəl üçün, Türk toplumu ümumiyyətlə böyük
Türk toplumunda, yalnız bir ölkəni nəzərdə tutmuram. Sonradan müsəlmanlığı qəbul edən olub da, yəni ərəblərdən onu götürüb. Və indi Türk toplumlarında belə bir şey var ki, ən böyük müsəlman elə bizik. Ərəb bilmir bu işi, deyəsən. Bununla bağlı bir misal çəkmişdim. Deməli, bir nəfər hocadan soruşurlar ki, ən yaxşı müsəlmanlar harada yaşayır? Deyir, Norveçdə. Deyir, hocam ola bilməz axı, adamlar protestantlar, katoliklər ya da ateistlər. Deyir, yox. Bir yerdə ki, insanın hüquqları pozulmur, insanlar bir-birlərinə yardım edirlər, insanlar orada üzərində rahat hiss edirlər. Elə yaxşı müsəlmanlar onlardırlar. Yəni, biz sayımız da çox ola bilər, biz çoxlu sayda dini şüarlar da elan edə bilərik. Evimizin pəncərələrindən və avtomobilimizin pəncərələrindən bu dini şüarları yazıb yapışdıra da bilərik. Hətta videolar eləyəndə kütləni manipulyasiya etmək üçün o şəkillərdən və yazılardan istifadə edə bilərik. Amma bu bizim hələ də yaxşı Allahın bəndəsi olmaq anlamına gəlmir. Çünki adam ola bilər ki, katolikdir, ola bilsin budistdir, amma bu adam yaxşı adamdır. Yəni, mən indi artıq insanları bu cür qiymətləndirirəm. Bu kimdir və hansı dəyər yaradır? Mənə görə insan dəyər yaradandır və dəyər yaratmayandır. Dəyər yaratmaq deyəndə bunu maddiyyatdan ölçmürük. Yəni, bugün bizim müsahibəmiz bir dəyərdir. İnsan nəsə baxır və əxz edir özü üçün. Hal-hazırda o nəticəsini indi hiss eləməyəcək. Amma nəticəsini 5 ildən sonra hiss edəcək. Bəzən olur, bizim deyir ki, bunu kimsə demişdi, haradasa eşitmişdi, amma yaxşı bir sözdür. Çünki o müdrikləşmə anına gələndə, o 5 il bundan qabaq eşitdiyimiz və ya oxuduğumuz və ya gördüyümüz bir şey bizə özünə nəsə qatır. Yəni, mənə görə insan bir dəyər yaratmalıdır. Bu aktor, həm də rejissor Hikmət bizim verilişimizdə söhbətgahda qonaq olanda çox maraqlı bir ifadəsi var idi. YouTube Shorts-da ən çox izlənilən Shorts videomuz idi ki, deyir, biz bu yer kürəsinə gəlmişik, bizdən öncə yaşayan Axundov, Zərdabi, bura bir toxum akirlər, atırlar. İndi biz orada cücərmişik. İndi bizim işimiz bir toxum atmaqdır ki, bizdən sonra da bu cücərsin. Çox dəyərli fikirlərdir. Ona görə mən hesab edirəm ki, insanlar dini baxışlarına görə yox, kompetent olmağına, dəyər yaratmağına görə qiymətləndirmək lazım. Biz indi o toxumu toplum olaraq ata bilirik. Bir qismimiz atır, hamımız ata bilməyəcək təbii ki, çünki biz bəzi anlayışları qarışdırırıq. Cəlal Şengör'dən misal çəkəcəm, bir kitabını oxuyuram, deyir ki, biz demokratiyayla ortokratiyanı qarışdırırıq. Ortokratiya bizim 90-cı illərdəki Azərbaycan idi. Yəni, kompetent olmayan şəxslərin qərar vermək səviyyəsinə gəlib çatmağı, populist çıxışlar və insanlar... Və buna demokratiya doğum deyilmək. Və buna demokratiya doğum deyilməsidir. Demokratiya doğum, mən belə edirəm. Yəni, bu belə deyil. Hətta məsələn, Platondan da misal çəkirəm. O deyirdi ki, mənim səsim nəyə görə dağda olan çobanın səsinə bərabər olmalıdır ki? Onun səs vermə kriteriyasına, mənim səs vermə kriteriyam fərqlidir. Əməli ələ salmışdı onda demokratiyanı. Hə, ki yəni bu doğru deyil, səslər bərabər ola bilməz. Buna görə elita formalaşmalıdır, toxuma elita atacaq. Mənim Sovet İttifaqından o qədər də çox xoşum gəlmir, yəni Rusiya İmperiyasının isə bir çox şeyləri mənim çox xoşuma gəlir. Çünki orada bizim Azərbaycan əsas elitası məhz Rusiya İmperiyası dövründə yaranmışdı. Və o toxuma atan elita, indi də bizdə əgər o elita varsa, ki var, toxumu onlar atacaqlar. Biz küçədə hal-hazırda bir qarın çörəyi üçün çalışan adamlardan o toxumu gözləyə bilmərik. Amma onların da bir dəyər yaratması olar. Əgər sən küçəni, sənə bu küçə tapışırılıbsa və sən bu işi görürsənsə və razılaşmışsansa, sona qədər təmiz edə biləcəksənsə, bu sənin artıq yaratdığın kiçik bir dəyərdir. Yəni, hər kəsin dəyəri fərqlidir. Elitanın yaratdığı dəyər ayrıdır, tutaq ki, hakimiyyətdə olan şəxsin dəyəri ayrıdır, sadə vətəndaşın dəyəri isə yaratdığı dəyər ayrıdır. Amma bunlar hamısı bir-birinə zəncirvari bağlıdır. Hamıdan toxum gözləməyəcək, amma hamıdan bir dəyər yaratmaq gözləyəcək. Siz indi Rus İmperiyasından danışdınız və mənim yadıma düşdü ki, mən elə gələ-gələ evdə də bugün sizin Nizami Orucovla müsahibəsini dinləyirdim. Orada müsahibə başlayan kimi bir kişilə vurdu Nizami Orucov mənə. Deyir ki, Ruslar gedəndə deyir burada zavodlar bağlandı, fabriklər bağlandı. Mən onda Nizami Orucovda Rusun qarşısında bir piyitət gördüm. Elaba belə deyilmişdi. Türkün sözü əlpəncə belə deyilmişdi. Mən sizdən etiraz gözləyirdim orada. Çünki bir obyektiv məsələlər var da, Rus gedəndə imperiya dağılmışdı, iş yerləri təkcə Azərbaycanda yox, zavodlar, nə bilim nələr, təkcə Azərbaycanda yox, bütün post-sovet məkanında Rusiyanın özündə çox gec özünə gəldi, Rusiya çox gec ayağa qalxdı və o da təbii ki, təbii resurslar hesabına oldu. Mən orada sizdən etiraz gözləyirdim ona.
Çünki mən sizin efirlərinizi dinləyən adamam və bilirəm ki, siz nə qədər vətənə bağlı insansınız. Hətta bir status yazmışdım sizinlə bağlı ki, adam Turalı dinləyəndən sonra radioda, Rusçada işlətdiyi sözlərə görə xəcalət çəkir. Bax, niyə itiraz eləmədiniz Nizami? Dəyinki Nizami bəy, ümumiyyətlə, bizə qonaq gələn bir çox qonaqlarda biz etiraz mövqeyi tutmuruq. Əli ilə mən. Bizim belə bir konseptimiz var. Ora gələn adam öz fikirlərini deyir, nəticəni tamaşaçı çıxardır. Mən orada razıyam. Etiraz etsəydim, dinləyicini və ya tamaşaçını yönətmiş fikirdə olacaq bir adam olacaq. Yəni, adamları yönəldəcəkdim. Bizim əsas məqsədimiz ondan ibarətdir ki, bura gələn qonaq sual verirəm, o suala cavab verir və nəticəni tamaşaçı çıxardır. Mən onların heç birini ora mübahisə etmək üçün çağırmıram. Məsələn, Elşad Miri gələndə bizim çox yaxşı buraxılışlarımızdan biri idi. Yazmışdılar ki, niyə etiraz eləmədim? Cəlal Şəngörlə iki müsahibəmiz var. Hər iki müsahibədə, Əli ateistdir, mən inanıcıyam, ən çox mən söyləyir. Yine İcadi Əli hətta zarafa dedi ki, mənim canım rahatlaşıb, canlar səndəndir. Ki, niyə ona sübut eləmirsən ki, Allah var. Yəni, biz biraz mübahisə etməyi və mübahisəli edən dirilişləri xoşladığımıza görə, Türk toplumu zatən belədir. Hesab edirlər ki, sən mübahisə etmədinsə, sən onun geri çəkilir. Xeyr, mən ona sual verirəm, o cavab verir. Nəticəni tamaşaçı çıxardır. Pozner mövqeyi tutmuşsunuz siz. Hə, mən onu eşitdirmək istəyirəm, bəli. Mən onu eşitdirmək istəyirəm. Mən Cəlal Şəngörlə olan iki müsahibəmizdə də buna bağlı hətta belə görüşlərimiz olanda da soruşanda dedim ki, mənim işim həmin adamdan faydalanmaq idi. Mən onu eşitmək istəyirdim. Onun da arqumentləri var. Onun da düz bildiyi şeylər var. Niyə görə illah kimi... Ümumiyyətlə, mən niyə görə ki, nəsə nəyəsə sübut eləməliyəm? Sizin ən çox baxılan müsahibələrdən birincisi Cəlal Şəngör, o ikisinin müsahibəsidir. Gözlürdünüz bunu? Yəni, bilirdik ki, baxış olacaq, amma öz birinci müsahibəmizdə heç bizim 20 min abunəçimiz yox idi, 14 min filan abunəçimiz var idi. O qədər baxışı yığacağını, xeyr, sən mi deyirəm ki, gözləmirdi. Bu bir göstərici ola bilər? Mən sizə deyim, ən yaxşı göstəricini deyim sizə. Bizim riyaziyyatla bağlı olan buraxılışımız, seks buraxılışımızdan daha çox baxışıyam. Ona fikir verdim. bu ən yaxşı göstəricilərdən biridir. Deməli, cəmaat artıq riyaziyyat seksdən daha çox maraqlandırmağa başlayıb. Təqdimat önəmlidir də? Təqdimat önəmlidir, danışan önəmlidir, aura önəmlidir, verdiyin enerji önəmlidir. Bu dəqiqə hamı podcast edir. Amma biz toplum olaraq formaçıyıq, məzmunçu deyirik. Formaya fikir veririk. Bu necə görsənir, filan edirik. Amma içəri məzmunu o qədər də düşünmürük. Məsələn, biz podcast edirik. Hamı podcast edir. Bu podcastın monopoliyası bizdə deyil təbii ki. Hamı da edə bilər. Yəni, sərbəstdirlər. Amma formanı kopyaladığın zaman sən məzmunun udursan. Yəni, sənin məzmunun nədir? Eyni şeyi deməsən. Yəni, hətta adlandırmanı belə eyni edəcəksənsə, rəng çalarını edəcəksənsə, bunu bil. Biz buna sonradan gəlmişik. Biz birinci çəkilişimiz kafeteriyada olub, iki dənə mənim telefonuma olub, bir dənə balaca mənim notebookuma yazılıb. Və heç bir şeydən söhbət gedə bilməzdi. Formadan söhbət gedə bilməzdi. Amma tutdu da, hə? Əlbəttə tutdu. Çünki məzmun var. Bizim ən böyük toplum olaraq problemimiz odur ki, valideynlərimizin problemi odur ki, bizi tez bir zamanda xəyal etməkdən çıxardılar. Biz xəyal edə bilmirik. Xəyallığa qaytaralım. Bəli, biz gedib maşın şəkli çəkəndə bizə deyir ki, bu nə maşındır, belə maşın olmur. Bu, belə xəyal edirsən, qoy belə olsun da maşın. Axı, indi hal-hazırda küçədə küçəyən maşınlar 10 il bundan qabaq çəksəkdə deyəcəkdilər ki, bu nə maşında çəkmirsən? Hal-hazırda o xəyal dünyasıdır. Samir Sadıqov, məsələn, onunla da bizim müsahibəmiz var. Samir Sadıqov olması onun xəyal dünyasının bloklanmamasından ibarət idi. Dünyanın bütün uğurlu insanları, Azərbaycan daxili, valideynləri tərəfindən bloklanmayan, istiqamətləndirilən və dəstəklənən adamlardır. Bizim bu 80-ci illər nəsli valideynlərinin reallaşdıra bilmədiyi arzularını reallaşdırmış, öz xəyalının ardıca sonradan gedən və ya heç getməyən insanlar. Bizim bədbəxtçiliyimiz budur. Mən kitab oxuyurdum. Məsələn, mən Spartakı oxuyanda yeniyetməli dövrümdə artıq üsyançı bir dönəmim başlamışdı. Ona görə mən Spartakı xoşlayırdım, Ovod oxuyurdum. Amma ondan qabaq Jules Verne əsərini oxuyurdum, çünki bir xəyal dünyam var idi. Amma o nə eləmişdilər? Apar partanın arxasında belə otur, əzbərçi, hamının bildiyini bil. Mən Eldarov Eldəniz kimi sinif yoldaşımdır. Riyaziyyat bilməməyimə görə daim evdə danlanırdım.
Ay o riyaziyyatı yaxşı bilirəm, mən tarixi yaxşı bilirəm. Və bizim təhsil sistemimiz nədir? Hamı eyni cür olsun, şablona. Uşaqları istedadına görə, bacarığına görə ayırmırlar. Əgər bugün mənim övladım proqramlaşdırma ilə məşğul oldu. Mən oğluma, sən filan fənni də yaxşı bilməlisən, tələbi qoymamışam. Mən hətta ona demişəm ki, istəyirsən universitetə girmə, girmə. Sənə necə vardır? Kurs keçib kodlama ilə məşğul ol. Get məşğul ol. Öz azad seçimin və məsləyimin arxasında get. Mən sənin bütün seçimlərin arxasındayım. Çox təəssüf ki, iki mən daxil, bizim valideynlərimizin heç biri bizim seçimlərimizin arxasında 90% hallarda dayanmırlar. Çünki onlar deyirlər ki, mən bilirəm nə düzdür. Sovet İttifaqında aldıqları travma, Sovet İttifaqının son dağılmasının qorxusu, qoruma instinkti ilə daha çox mane olurlar. Amma misal çəkəcəm, bir futbolçumuz topu vura bilməyəndə biz onu söyürük. Xaricdə futbol maçlarına gedənlər bilirlər ki, cəmaat əl çalır. Yenidən. Yenidən edəcəksən, yenidən cəhd edəcəksən. Yəni Thomas Edison təsəvvür edin ki, vaz keçmişdi lampanı sınamaqdan. İndi bu dəqiqə çıraq işığında oturmuşduq, sizinlə söhbət edirik. Və yaxud da ki, Beatles hansısa mahnısında dayanmışdı. Dayanmışdı və ya Jackson olsun. Yəni, yüzdənə misal çəkə bilərik. Biz tez vaz keçirik. Çünki biz formatçıyıq, bir, iki, nəticə. Proses bizə maraqlıdır. Biz nəticəni istəyirik. Məsələn, təhsil naziri dəyişdirsə, deyir ki, nə olur, təhsil düzəlmə daxı. 100 gün keçdi və nə olur? Sən bunu indi hiss eləmirsən, sən bunu sonra hiss edəcəksin. Amma hamı da bilirik ki, təhsil elə bir şeydir ki, bu ən azından 10 il sonra göstərəcəkdir özü. Təbii ki, bu bir prosesdir. Bunlar da yox, mənə nəticə verir. Bu nəticə, idmanda belə, sən birdən-birə kökərmirsən ki, birdən-birə arıqlayasan. İdmanda belə nəticə sonradan gəlir. Hə, tez bir nəticə almaq üçün gelib dərman falan eləyə bilərsən. Bu zaman sən böyrəyini və yəni ürək sistemi və ağciyəri sıradan çıxartacaqsan. Turalama bəzən böyüklər haqlı olur? Böyüklər haqlı olur, bəzən olur. O da təcrübədən dolayı. Məsələn, insan seçimdir, məsələn, dost. Məsələn, bəzən deyib, onlarla oturub durma. Çünki onların da o dost və tanışlar məsələsində ağızları yandığına görə bəzən bunu hiss edə bilirlər. Amma bəzən ilk təəssürat yanıldıcı olur. Ola bilsin ki, kimləsə görüşündə dostunu verdiyi enerji, həm gün əhval ruhiyyəsi olmayıb və s. nəsə olub, ona başqa bir enerji təəssüratı verir. Bədə ki, ondan oturma, o nəsə xoşuma gəlmədi, yaxşı baxmır. İki cür ola bilər, ya həqiqətən təcrübəlidir, doğrudan da bu sorudan sübutunu tapır, ya da ki, hər şeydən qorxur, qorumaq istəyir və oturur, deyir ki, burada nəsə hiss edirəm ki, bu doğru deyil. İnsanlar biraz icazə vermək lazımdır öz səhvlərini eləsinlər, amma əlini üstündən çəkməmək və daim dəstəkləmək şərti ilə. Çox təəssüf ki, bu Sovet İttifaqından gələn bir şeydir. Mənə də uşaq vaxtı deyiblər, yəni hissə deyiblər ki, sən səhv eləyə bilməzsən. Sən necə elədin ki, bu səhv elədin? Bu o deməkdir ki, sən səhv eləyə bilməzsən. Elədim də səhvdə, yəni uşaqam. Və nə edirsən? Artıq səhv eləyəndə onu gizlətməyə çalışırsan. Yalan danışacaqsan, nəsə eləyəcəksən, boynuba almayacaqsan və valideynlərin qorxan adamlar sonra mərd ola bilmirlər, cəsarətli ola bilmirlər. Onu aşmaq onlara bir proses gedir, böyük bir proses gedir və bu qədər deyingən insanların ətrafımızda boğulmasının səbəbi qorxudur. Onlar evdə qorxublar və daim deyinirlər. Günah filan kəsdəydi, o elədi, o elədi, bu elədi. Çünki sənə deyirlər ki, sən səhv eləyə bilməzsən, əslində sən səhv edə bilərsən, sənin səhv etməyə normaldır, səhvlər bizi öyrədir. Götürək aviyasiyanı. Ən təhlükəsiz nəqliyyat aviyasiyadır. Aviyasiya təhlükəsizliyi qaydaları təyyarə qəzalarının dəqiq araşdırılması zamanı müəyyənləşdirilir və orada edilmiş çox böyük səhvlərin nəticəsində aviyasiya təhlükəsizliyi qaydaları yaranır. Səhv olmasaydı, biz bilməyəcəkdik orada nə düz işləyir, nə düz işləmir və böyük bir faciələr ardada gedəcəkdir və biz səhvimizi düzəltməyəcəyik. Sən səhv edə bilməzsin. Niyə? Mən də səhv edə bilərəm, hamı səhv edə bilər. Səhvsiz insan yoxdur, yəni hətta belələr, təbiyyət də səhv edir. Hətta belə deyilir. Olur, yəni səhv edə bilər. Bizim sadəcə Sovet İttifaqından gəlmə bir şeydir, Sovet vətəndaşı, nə bilim, bir yükləmə var idi. Valideynlərimiz də bizi yükləyirdilər ki, sən səhv edə bilməzsən, sən geri qala bilməzsən. Bəli, mən geri qala bilərəm, mən səhv eləyə bilərəm, mən tənbəl də ola bilərəm. Mənim firmə ilə insanlar gəlir ki, məsəl üçün Rasim Balayev. O Sovet dövründən bir belə
Belə danışırdı. Nostalji ilə danışırdı. Xatirinizdə elə bir şey yoxdur mu ki, hə, Sovetdə də bu yaxşı idi məsəl üçün? Sovet dövrünün edə biləcəyi bəlkə də ən yaxşı şeylərdən biri propaganda olaraq, olmayaraqdan fərq etməyərək dünya ədəbiyyatını belə tərcümə etməsi idi. İndi bizim orada nələri dəyişiblər, nəyi saxlayıblar və s. və s. İki, hamının bir mənalı surətdə oxumağa təşviq edilməsi idi. Orta təhsil. Orta təhsilin alınması çox idi. Önəmli. Hətta Sovet dövründə bir plakatlar var idi, bir şeylər var idi ki, mədrəsəyə, kilsəyə yox, məktəbə getsin qızlar. O qızların oxunması idi. Bu çox yaxşı bir şeydi. Çünki bunu çox sürətlə edirdilər və kütləvi sürətdə savadsızlığın aradan qaldırılmasını istəyirdilər ki, biz onun nəticəsində idi. Yəni %100 savadsızlığın aradan qaldırılması. Cəzaların olmağı da çox önəmli idi. Təbii ki, məsələn, orada bir şey vardı. Avaratçılıq və tüfeyli həyat tərzinin keçirilməsi. Bu inzibati xətalar nəticəsində Sovet dövründə olmuş bir qayda. Küçədə gəzirsən, sən də tüfeyli dəvam etmə yazır, tüfeyli həyat tərzi yaşa. Gec zavoda işləməlisən. Amma mən kapitalizm də tərəfdarı deyiləm. Mən biraz çox da solçu da deyiləm. Amma sərt kapitalizm məsələn Azərbaycana gəlsə, Azərbaycanda çox pis vəziyyət yaşana bilər. Çünki sərt kapitalizmdə kim işləyir, o qazanır. Burada isə biraz hərəyə biraz nəsə çatır deyə. Biz demişik ki, sosial dövlətik. Hələ bir sosial dövlətik və sosial dövlət olmağı da həmişə davam etdirmək lazımdır. Bu mənim şəxsi qənaətimdir. Kim başqa cür düşünürsə, getsin Koreya, Cənubi Koreyanı görsün və görsün ki, sərt kapitalizm nədir? İnsanlar hansı formada yaşayır? Ya buradadırlar, ya buradadırlar. Sovet dövrünün bu savadsızlığın ləğv edilməsi çox yaxşı bir şeydir. Amma burada öz ideologiyasını tətbiq etmək üçün insanların taleyinin məhv edilməsi, ki mən ona görə Sovet İttifaqına nifrət edirəm, bu insan həyatının heç nəsi hesab edilməsi, o Бабы ещё нарожают Жуковun məşhur sözü. Трупами завалим. Бәли, eynən. Yəni, o məndə heç bir nostalji hissi yaratmır. Yəni, mən olan şeyə də belə şey baxıram. Çünki rəngli televizor da gec gəlib bura, texnologiya da çox gec gəlib bura. Dondurma da gec gəlib. Çox gec gəlib, hər şey çox gec gəlib. Yəni, bizim valideynlərimizin və ya Rasim Balayev və digərlərinin nostalji yaşamasının çox bəsit səbəbi var. Nədir? O bilirdi ki, ayın sonu 25 manatı var. O 25 manatla gedib yağ, peynir, çörək alacaq. Rahat idi. Çünki komfort zonasındasın. Sən bu 25 manatı dəqiq alacaqsan, dəqiq orada o yağ olacaq. Məsələn, çox az adam bilir bəlkə də, Sovet İttifaqının çökmə səbəblərindən biri onun qızıl fondunun əriməsi idi. Bu da nə idi? Sovet İttifaqında taxıl yox idi. Xruşov kukruz etmişdi, qarğıdalı, gedib Amerikada gördəndən sonra. Taxıl yox idi, məhsuldarlıq yox idi. Və bu zaman, səhv edilməsən, Rockefeller şeyə gəlir, Kremlə gəlir, görüşürlər, deyirlər ki, biz sizə taxıl verə bilərik, çörək olar, çünki acından ölə bilərdik. Qızılın anamı. Siz qızılın anamı. Və salam. Mən bunu atama deyəndə, elə şey olmayıb. Yəni, hə, sən o çörəyi yirdin, sən xəbərin yoxdur onun onun fonunda nə gelir? Amma çox maraqlı bir şey var. Tarixdə qiymətləndiriləndə belə edirlər. Yəni, bir müharibəni qiymətləndirmək istəyirsənsə, bir ölkəyə olan marağı qiymətləndirirsənsə, sual belə verilir. Bizdə nə var və bizdən bunu kim istəyir? Sovet İttifaqında belə idi. Sovet İttifaqında çox tonlarla qızıl ehtiyatı var idi. Onu da gəldim ki, qərb istəyirdi. Əvəzinə, yəni Sovet İttifaqında məhsullarlıq çox aşağı idi sözün açığı. Çünki idarə etmə metodu, modeli özü effektiv deyil. Ona bir Trotski bəlkə də beynində ABŞ modeli fikirləşirdi. Amma reallıqda biz terror dövləti görmüş olduq. Bayaq dövlətdən və vətəndaşdan danışdınız ki, dövlət sistemə vətəndaşı qurban verir. Sözünüzdən belə çıxır ki, sizə görə vətəndaş dövlətdən üstündür. Hələ də elə düşünürsünüz? Yox. Dövlət əsasdır, amma vətəndaş sistemin bir parçasıdır. Amma insan həyatı hər şeydən önəmlidir. Mənə görə insan həyatı hər şeydən önəmlidir. Biz əgər bir prosesdə insan həyatını xilas edə biliriksə, biz insan həyatını xilas etməliyik. Məsələn, Doş Tivinin Rusiya Federasiyasında Kabilçi liderliyindən çıxarılmasının səbəbi bir müsahibələr idi. Onlar demişdilər ki, bu Böyük Vətən müharibəsinin il dönümünə bağlı müsahibədir. Sual belə idi ki, sizcə Leninqrad təslim olunmalı idi, yoxsa sona qədər qorunmalı idi? Əslində, sual dərin sualdır. Orada şəhərin adını dəyişib Sankt-Peterburq qoysaydılar, təslim edəcəkdilər. Sadəcə orada Lenin adı var idi deyə.
enişe Stalingradda başlayır. Orada Stalin adı verdi deyə insanların həyatını qurban verdilər. Zaten təslim olmalıydı sizə görə. Şəhər verilə bilərdi insan həyatını xilas etmək üçün. Zaten faşist Almaniyası qalib gəlməyəcəkdi. Gecə tezi var idi. 43-cü ilə qədər faşist Almaniyası qalib gəlirdi və tarixdə daha çox o hissəni tez bazar keçirlər. Çünki həmin vaxt onlar qalib gəlirdilər. İnsanlar öz qalibiyyətlərini yazmağı, dövlətlər öz qalibiyyətlərini yazmazdı. Zaten bu adamlar uduzacaqdılar. Çünki o boyda kilometrajı, logistikası da pis idi, nefti də yox idi. Heç nəyi yox idi. O uduzacaqdı, resursu tükənəcəkdi. Sən onu yoracaqdın. Hə, o baxımdan yəni, insan həyatını xilas etmək. Yəni, niyə insanlar bir-birilərin ətini yeməli idi? Niyə heyvan əti yeməli idilər? Niyə də? Yəni? Rusiyada o Dojdino materialından sonra bir dalga qalxdı və orada artıq hər kəs açıq-aşkar deməyə başladı ki, o həyat yolu ki var idi, o almanlar o yolu azüqə daşımaq üçün açıq bıraxırdılar. Və deyirdilər ki, şəhəri azüqəni daşıyın, ərzaqı daşıyın. Amma Sovet o yoluna başladı silah-sursat daşımağa və onda almanlar başladı bombalamağa. Üstəlik də bu ərzaq ki gəlirdi, ona bu ərzaq yuxarı təbəqələrə, elitə bağlanırdı. Onlar orada qara kürü yeyirdilər, camat sıçan-sıçovul yeyirdi, tuturdu. Leningrad serialı var bundan bağlı bu mövzuda, məhz orada da əksini tapıb. Faşist Almaniyası ümumiyyətlə müharibədə Sovet İttifaqına daha az itki verib. Hücum eləyən tərəf idi. Hücum eləyən tərəf daha az itki verib. Çünki hər şey hesablanırdı insan həyatı üçün. Qərbdə biz qərbi bəyənməyə bilərik müəyyən dəyərlərini. Bizə uyğun olmaya bilər. Daha doğrusu, bizə uyğun olmağı, olmamağı o demək deyir o səhvdir. Amma orada insan həyatı önəmlidir. Bir də mülkiyyət. Əsas mülkiyyət hüququdur. Bizdə adamın əlində sənədi var. Ekskavatorla gəlir, sökürlər evi. Adam sənəd göstərir məhkəmə qaydasında, sökülə bilməz. Amma hansısa tikinti şirkəti o ekskavatorla gəlib onun mülkiyyətini sökür. Amma indi deyəsən biraz dəyişiklik. İndi deyəsən dayanıblar. Yəni gəlib istədiyi vaxt sökə bilmir. Hətta o kişi terror aksiyalarını da eləyə bilmir də məsələn. Hə, əvvəl işığı kəsirdi, suyu kəsirdi, indi eləyə bilmir. Amma bu var idi. Bu o deməkdir ki, mən sənin mülkiyyət hüququnu saymıram. Yəni o qədər şey eləyirsən və o dediyimiz o toxum atma, elitanın formalaşması da budur. İnsan özünə sığışdırmamalıdır bunu. Mən özümə bunu sığışdırmıram. Burada din, etiqad falan deyildi. Burada insan elə bir varlıqdır ki, onun neokorteks dediyimizdə, bu yeni beyin dediyimizdə, bu digər heyvanlarda yoxdur, yalnız bizdə vardır. Bu formalaşır və sən artıq dünyanı reptil olaraq yox, zəkalı olaraq qavrayanda başlayırsan, bu mənə yaraşmaz. Mən bunu etməməliyəm. Yəni, hər yerdə kameramı, polismi və ya nəsə bir şey olmalıdır ki, sən bu qərarı verməyəsən. Yəni, adam bir edir, məsələn, sual edir. Radar gizli ola bilər. Sən sürətli əməl edir. Sən nə evə lazımdır? Gizlidir, gizli deyil. Yəni, sən bunun içinə niyə girirsən? Deməli, sənin üçün odur ki, o görsənəndə mən qaydaya əməl edəcəm. Görsən-görsə pozuram da. Bu özü artıq ikiyüzlükdür, yalançılıqdır. Yəni, sən burada ən xırda şeydə belə, dövləti aldatmırsan da, sən özünü aldadırsan. Və bir çox şeylərdə siz o sektorlara baxanda görürsünüz ki, insan həyatı önəmli olmur. Məsələn, bir istehsalat müəssisəsində bir partlayış olur. Araşdırmadan məlum olur ki, yanğın təhlükəsizlik qaydalarına əməl edilməyib. Niyə görə əməl edilməyib? Çünki insan həyatı önəmli olmayıb. İnsan həyatı önəmli olsaydı, o yanğın təhlükəsizlik qaydalarına əməl edilərdi, iki nəzarət edilərdi. Heç nə olan deyil. Nəsə onu deyil. Haqq üçün deyim ki, nəzarət edən orqan bir orqandır, Fövqəladə Hallar Nazirliyi. Yanğın təhlükəsindən, yanğına nəzarət, onların da 6 aydan bir, 1 ildən bir, 2 ildən bir yoxlama ixtiyarı var, ondan artıq ixtiyarı var. Ondan ixtiyarı yox, amma adamın özündə məsuliyyət. Mənə yoxlamır, yoxlamır, məsələn, nə edəcəm? O sahibkar məsuliyyət. Yəni, hər zaman mənim danışdığım bir lətifə vari, amma real baş vermiş hadisə. Yanacaq doldurma məntəqəsində adam sigaret çəkir. Qurdurəyib. Mühafizə xidmətinin əməkdaşı yaxınlaşır, deyir ki, ötəndaş, burada sigaret çəkmək olmaz. Deyir, niyə? Artı hamı deyəmir, deyir ki, part deyə bilər, yağın ola verir. Deyir, partdasa mənlikdir. Bu adamın rahatlığından valla mən də istəyirəm. Partdasa mənlik nə? O dünyada mənim yerimə cavab verəcəksən, sən nə edəcəksən? Çünki məsuliyyət. Bizim çatışmayan cəhdəmiz bir ki, biz şəxsi məsuliyyətimiz yoxdur. Biz daim kimdəsə axtarırıq. İşıq sönmüşdü, dəftərim evdə qalıb, atam evə gec gəlmişdi, dünən toyda idi.
müxtəlif şeyləri, günah biz heç vaxt özümüzdə görürük. Biz günahı hər zaman başqa adamlarda axtarırıq. Bu psixoloji bir məqamdır. Bəlkə təzə formalaşan millətlərin xəstəliyidir. Yox, ümumiyyətlə bu insanın şey xüsusiyyətidir. Bu psixologiyada da var. Yəni insan daim özünü qorumaq məqsədi ilə günahkar, təbiəti görəcək, yolu görəcək, özündə görməyəcək günahı. Amma bütün topluma yayılıbsa, yəqin ki toplumun əsl bir özəlliyidir də. Nə ilə bağlıdır bu? Bu yəqin ki tərbiyə üsulumuzla bağlıdır. Biz tərbiyə üsulumuzu biraz redaktə etməliyik. Biz günahkar axtarmamalıyıq. Bir misal var. Quyuya düşəndə niyə bu quyuya düşdüm sual verəcəksənsə, sən quyudan heç vaxt çıxa bilməyəcəksən. Amma sən sual versən ki, mən necə edə bilərəm bu quyudan çıxa bilərəm? Sən quyudan çıxmanın yolunu tapacaqsan. Son dövrlər belə həvəslə maraqlandığım, kitablar oxuduğum bir fəlsəfə var. Stoicizm fəlsəfəsi. Stoicizm fəlsəfəsinin əsas qayəsi budur. Özünün təsir dairəsində olan işlərə fokuslanırsan, səndən asılı olmayan şeylərə fokuslanmırsın. Mən burada nə edə bilərəm? Mən burada ən çıxış yolu, pozitivə köklənmə deyəndə bəzən bu pozitiv coachları, mentorları falan ələ salırlar, deyirlər pul tələsidir. Amma işin dərininə gedəndə o nə edir? Səni pozitivə yüklüyür. Yəni burada tutaq ki, işimizin biri söndü. Biz bir işıqla necə çəkə bilərik? Ay, niyə söndü? Ay, nə bilim, niyə buna baxmırdınız? Ay, nə bilim, Azər işıq belə elədi. Bunu bizim problemimizi həll eləmir. Bizim problemimizi o həll edir. Biz bir işıqla çəkə bilərikmi? Biz bir kamera ilə çəkə bilərikmi? Biz ümumiyyətlə mikrofonsuz çəkə bilərikmi? Bütün bunların hamısı pozitiv düşünmə dedikdə ancaq izin belə gülərəkdən yox. Ya sən kədəri də yaşaya bilərsən. Amma mən bunu necə həll edə bilərəm? Köklənmə məsələsi. Bəli. Tükənən bir sözü çözüm odaqlı. Yəni, həll etməyə fokuslanmaq olmaq lazımdır. Biz şikayət edirik. Falan şey belə olur, falan şeylədir. Ona görə biz istehsalçı yox, istehlakçı oluruq. Siz o qədər oxşursunuz xarici görünüşünüz, o qədər bir-birinizə yaxındır ki, övladlarınıza baxanda mən seçə bilmirəm ki, sizə mi oxşur, yoxsa Səmiyyə mi oxşur? Sizin ikinizin aranızda da istər-istəməz haradasa, bəlkə də bərabər hüquqlusuz, sözsüz ki, elədir. Onu hiss eləyirəm, görürəm onu. Amma bir nəfər daha tez, daha tarpiyada kimi və yaxud da ki, parabozunla başda gedən vaqonu kimi daha çox irəli çəkirmi ailəni, düşüncəni? Mən patriarxat düşüncəli insanam. Onda Səmadır o. Və o, yox, elə deyil. Səma və mən ikimiz də liderik, xasiyyətcə liderik. Mən heç vaxt şey olmuram, vaqon olmuram. Səma da vaqon olmağı qəbul eləmir. Biz ikimiz də liderik. Və ikimiz də müdafiə etdiyimiz fikirləri və dəyərləri əsaslandırırıq və geri çəkilmək kimi bir şeyimiz yoxdur. Amma biz uyum saxlayırıq. Yəni, bunların hər biri uyumdadır. Qarşındakının fikrinə hörmət etmək, saygı ilə davranmaq və elə yer var ki, orada liderlik məndədir. Mən aparacam onu. Qərarı mən verəcəm, daha çəlikəm orada, daha sürətliyəm, daha rahat sana alam. Bunu idarə etməsi məndədir. Elə şeylər var ki, idarə etməsi səmadadır, sırf səmadadır. Nə kimi belirlənir, necə belirlənir? Məsələn, tutaq ki, adi bir şey deyim sizə. Məsələn, əgər ailədə investisiya söhbəti gedirsə, mən harası investisiya edirəmsə, bu ailəmizin gələcəyinə bağlı ola bilər və ya digərlərlə ola bilər və ya səhətimizlə bağlı ola bilər və ya şəxsi işlərimizlə bağlı ola bilər. Orada məsləhətləşirik, amma son qərarı verəndə, yekunda qərardan mən önə keçirəm. Amma mənəvi, yaradıcı, uşaqların məşğuliyyəti, boş vaxtlarının keçirilməsi, geyim üslubları və bu tipli şeylərdə ailə daxilində olan şəxsi qərarlarımızı verdiyimiz zaman Səma özünün alternativ düşünmə, çıxış yolunu tapmaq, olmasa belə onu yoxdan var edən deyilik Səma yerdə, etməyi Səma edir. Çünki Səmanın bu qadınlarda çox şey alın, kişi fokuslanmağı bacarır, çünki ofçudur. O saatlarla bizim ulu babalarımız oturublar belə, diyanıblar ki, bir dənə ceylan keçəcək, vuracam və qəbiləni doyduracam. Qadın isə çox əməliyyatlı bir varlıqdır. O da nəyə görə? Çünki qədim insanlara, mağarada
ocağı sönməmək lazım idi. Amma orada uşaq da var idi, yaşlı da var idi. Qadın həmin anda həm yeməyi düzəltməli idi, həm ocağı sönməməyə qoymalı idi, həm uşağa baxmalı idi, həm də yaşlı varsa ona baxmalı idi. Və yekunda qadın çox əməliyyat yerinə yetirə bilər, kişi bir dənə əməliyyat edə bilər və onu çox yaxşı edəcək. Fokuslanma məsələsində kişi daha dəqiqdir. Ona görə kişi ya emosionaldır, ya rasionaldır, qadın ya ikisi də bir yerdədir. Kişinin bir beyni, ya sağ beyni, ya sol beyni işləyir. Qadında hər ikisi paraleldə çalışır. Ona görə qadın daha çox ideya bir üstün bilir. Modelik deyəsən, hə? Qadın üstündür. Çünki o eyni anda çox şeyə fokuslana bilir. Bu kişidə yoxdur. Qadının o üstün cəhətləri var. Ona görə mən bəzən o liberal və pseudo feminist çıxışlara baxanda belə gülməyim gəlir. Çünki biz heç vaxt milyonlarla il ərzində formalaşmış genetik yaddaşımızı dəyişə bilmərik. Və dəyişməyəcəyik də. Son 100 ilin hər hansı bir hansı hərəkatı nəyisə dəyişməyəcək bizim həyatımızda. Biz seçim edəcəyik. Bəli, bizim ailəmizdə hamı bərabər hüquqludur. Qəmzənin hüququ mənim hüququmla bərabərdir. Amma Qəmzə gedib işləyə bilmir axı. Artıq mən işlədiyimə görə bir şey ondayam. Fiziki gücüm var. Mən kərpici qaldıra bilərəm. Hüququmuz bərabərdir, ay Qəmzə, götür bu kərpici. Yox, olmur elə. Amma tutaq ki, bu ailədə qərarlar veriləndə biz kollektiv olaraq qərar veririk. Əgər biz mart ayında səyahətimizi planlayırıqsa, uşaqlardan soruşuruq, ora getmək istəyirsiniz bizimlə? Çünki bizim iki cür səyahət növümüz var. Uşaqlarla, bir də ikimiz birlikdə. Hə, bir dənəsi də var, təkli səyahət, solo. Onda gəlirsən öz fikirlərinə tək qalmaq üçün. Çox rahat. Çox rahat. Ümumiyyətlə, ailəniz rahatdır belə, hə? Şeyə çatmaq üçün... Bir-birinizə problem yaradan insanlar deyilsiniz. Əvvəl yaratmışıq təbii ki. Yəni, bu şeyə, düşüncəyə çatmaq üçün bizim dalaşmağımız, sıfır nöqtəyə gəlməyimiz, dibi vurmağımız lazımdır. Yəni, bir şeydə çatmaq, bir səviyyə çatmaq istəyirsənsə, sən mütləq dibi vurmalısan və o münasibətlərin yaxşı səviyyəyə çatması üçün o mərhələni keçməlisən. Ya sən o mərhələdə başa düşürsən ki, sənin deyil, yaxşıdır, amma sənin deyil. Sən yolları ayırırsan və bu tam normaldır. Bizdə bunu faciə edirlər, düzdür, amma bu tam normaldır. İnsanlar, yekunda axı biz ayrı-ayrı ailələrdə, ayrı-ayrı travmalardan, ayrı-ayrı tərbiyə üsulu ilə, ayrı-ayrı sosial statuslarda böyümüş insanlarıq. Sonda biz qərar vermişik ki, sən ayrı adamsan, mən ayrı adamam, gəl birlikdə bir otağın içərisində yaşayaq. Yaşamağımız kaprizlərlə yox, bir-birimizə o uyum saxlamaqla olacaq. Yəni, naqilləri düzgün yerlərə yerləşdirməklə. Bir yerə keçmədi, dalaşdıq, zzz, yandı, çıxardırıq, bir dənə burada yoxlayaq. Həyat budur və bu cür də davam edirik. İndi rahatıq. Mənim sualım ona aid idi ki, ideya müəllifi kimidir? Ki, bax, biz bu cür olaq da. Ən çox bu münasibəti irəliyə aparan kimidir? Yox, heç kim. Yəni, bu paraleldə davam edir. Mənim inkişafım paraleldə gedir. Mən səma üçün bir üfüq açmışam, səma da mənim üçün bir üfüq açıb. Eşq dediyimiz nədir? Eşq rasionallıq deyil də, irrasional bir şeydir. O bitəndən sonra rasional düşüncə qalır. Bizim aramızda bir hörmət var, münasibət var və eşqlə sevginin arasında bir şey var. Eşq anidən yaşaya bilərsiniz. Siz bilmirsiniz, bu sizin ehtiyacınızdır, yoxsa istəyinizdir. Sevgi, o Fərdi Tayfurun mahnısında kimi sevgi əmək istər. Sevgi isə əmək istəyir, o qurulur. Dalaşaraq qurulursunuz, nifrət eləyərək qurulursunuz. Çünki, təkrar edirəm, hərəmiz bir ailədən gəlmişik. Mənim aldığım tərbiyə ilə onun aldığı tərbiyə tamamilə fərqlidir. Və ayrı-ayrı adamlar qərar verir ki, bir otaqda yaşayacaq. Deməli, uyum sağlayacaq. Düz gəlmir, bəzən olur da, deyirlər ki, xoşum gəlmədi, ayrıldım da. Məsələn, mən o tipli insanlardayım ki, son kartıma qədər oynayıram. Mən vaz keçən adam deyirəm, sona qədər oynayıram. Bitdi kartım, görürəm ki, bitib də hər şey. Onu deməyim, sonra mən deməyim ki, mənə belə bir şansım var, mən bunu eləmədim. Ona görə, sevgidə və münasibətlərdə bu biznesdə belədir. Ayırmaq lazım. İstəklər, istək və ehtiyac. Biz yaxşı telefon istəyə bilərik, amma bizim ehtiyacımız var. Ona görə bizim o münasibətlərimiz qarmoniyadadır.
Bəli, biz dalaşırıq, İtalyan ailələri kimi dalaşırıq. Ciddi deyirsiniz. Bəli, o da səsini qaldırır, mən də səsini qaldırır, qaldırıram. Tam normaldır. Yəni, biz ancaq evdə belə, oturmuş köçəydə, lotus pozasını eləmirik ki, dalaşırıq da. Yəni, Sama dürüstdür, zəkidir, ağıllıdır bizim münasibətlərimizdə. Ehtiras da var, bizim münasibətimizdə hörmət də var, bizim münasibətimizdə dostluq da var. Bütün bunların hamısı bir münasibətin içərisindədir. Və bu münasibət hara qədər gedəcək? Biz bilmirik. Amma bizim belə bir ikimizin də həyatımızda verdiyimiz bir şuar var. Hara gedəcəksə, sonunu bilmədiyimizə görə, indidirsə, indi ən yaxşı forması nədirsə onu yaşamalıyıq. Sonra nə olacaq bilmirik. Mən keçmişi dəyişə bilmirəm. Mən gələcəyin haqqında heç nə bilmirəm. İndi var. İndi bu dəqiqə Səma ilə mənim olan münasibətlərim var. Və mən onun bütün qərarlarının arxasındayım. Çünki ona hörmət edirəm. Mən Səmanı nə onun anası ilə, atası ilə, nə də öz valideynlərimlə müzakirə etmirəm və bu müzakirəyə açıq deyil. Səmanın bütün qərarlarının arxasında mən varam. Və əslan, o müzakirə edilmir. Narazılığım olacaqsa, mən onu Səmanın qulaqlarına pıçıldayacağım. Əməl edəcək, etməyəcək, qulaq asacaq, asmayacaq, bu yenə də onun seçimidir. Eyni şey mənim qızımla bağlıdır. Mən qızımın bundan sonra həyatında verəcəyi qərarlar, oğlumun bundan sonra verəcəyi bütün qərarlarının arxasındayım. Səhv ola bilər, mən onu qucaqlayacağım, normaldır, hamımız səhv edirik. Bir şey də var da, siz deyirsiniz ki, bilmirəm də, gələcəyi bilmirəm, keçmişi dəyişə bilmirəm, gələcəyi bilmirəm. Bilmək olmaz ki, biz bu münasibəti hara apar. Bu biraz bəlirsizlikdir. Amma mən bildiyim qadınlar bəlirli bir gələcək istəyir də ki, yox, biz bir yerdə olmalıyıq, biz bir yerdə olacaq. Bunun qarantiyasını ver mənə. Birincisi, o zəmanətə heç kim verə bilməz. Biz bilmirik ki, bu otaqdan çıxandan sonra bizim qarşımıza kim çıxacaq? O bizim həyatımıza necə toxunacaq? Birinci, bunu bilməliyik biz. İki, biz qarşımızdakı insanın hisslərini kontrol edə bilmərik. Qadınlar bəli kontrolçular. Problem elə ondan yaranır. Hər şey kontrol eləmək mümkün deyil. Səma bir vaxtlar güclü kontrolçuydu. O, nəsə kontrolunda olmayanda həyəcana düşürdü. Ona görə hər şeyi idarə etməyə çalışırdı. Bu, onun ailə modelindən gələn bir özünlə daşıdığıdır. Mükəmməlçiydi. Kontrol altında olması. Mən rahatam. Mən hər şeyin kontrol altında olmaq. Axına buraxıram. Mixail Csikszentmihalyi bu kitab haqqında çoxlu misal çəkmiş. Kitabın adı belə Flow, axında. Mən axına buraxmağı xoşlayıram. Amma bu axına buraxmaq o demək deyil ki, hələ getdi, necə olar-olar. Yox, bizim münasibətlərimiz necə olar-olar, yox. Mən indi sevgi münasibətindəyəm, bir dost münasibətindəyəm, eşqdəyəm və ya bu ailə münasibətindəyəm. Bu axında olduğu müddət ərzində ona neqativ təsir göstərəcək məndən asılı olan şeyləri istisna edirəm. Onlar olmayacaq, məndən asılı olan şeylər. Bir o stoicizm fəlsəfəsində bunu deyir, səndən nə asılı ola bilər? Danışığın, nitqin, ifadən, sözlərin və hisslərin. Mən sizin hisslərinizə cavabdeh deyiləm. Mən Səmanın hisslərinə cavabdeh deyiləm. Və mən onu ümumiyyətlə heç bir cavabdehliyi də götürmək üçün ailə həyatı qurmamışam. O mənim köləm, qulum, nökərim, mənə sözsüz tabi olan evimin işçisi, məişət əşyalarında boğulan, və evə gələndə üzərindən küftə iyi gələn adam deyil. Seçim onundur. İstəyəcək üstündən küftə iyi gələcək, üstündən gələcək ən bağlı ətrin iyi. Mən sadəcə o seçimlərə hörmətlə yanaşıram. Çünki həyat seçimləri, talə yoxdur. Seçim var. Biz seçim. Zülmə salırsınız siz kişiləri. İndi bu müsahibəyə qadınlar qulaq asır. Bir xalqın dəri var da. Sən mənə yaşatdığın nədir? Yox, indi burada bir məsələ də var. Axı, mənim dediyim model bizə uyğundur. Çünki biz ikimiz də bu düşüncə tərzində olan insanlara. Bizim model başqasının ailəsində işləməyə bilər. Çünki, yenə orada hər fərd ayrı bir yerdən gəlir yetişməsi. Məsələn, bu danışıqda bu feminizm hərəkatı, solçular, bölgələrdə qadınlar, suğranın hüquqları və s. Bincə sual suğraya verilməlidir. Suğra, sən işləmək istəyirsən. Suğra düzü yox. Bu, suğranın seçimidir. Yəni, demokrasiya budur ki, hər kəsin seçiminə hörmətlə yanaşırıq. Biz indi əslində böyümüşük və bilirik ki, bütün hərəkətlərin arxasında sadəcə olaraq pul dayanır. Təbii ki, maraqlar.
Sadəcə olaraq bilmək lazımdır. Bu feminizmin arxasında da puldu və maraqlardır. Və salam. Bir mənalı surətdə. Səmayə ilə müsahibədə siz bilirsiniz YouTube-da bir funksiya var. O scrolling eləyəndə baxsın görsün ki, hansı hissəyə çox baxılır. Ən çox baxılan hissələrdən biri odur ki, bu Türkiyəyə getmək, orada təhsil almaq rahat atlatdı siz o çox rahat. Mərhələni. Mən heç bir narahatlıq yaşamadım. Birinci gəlməndən başlayaq ki, biz onu eləyəndə birlikdə müzakirə edirdik. Bu, Böyük Britaniya paytaxtı London şəhərində olub. London ətrafı bir oteldə idik. Yeni il gecəsi idi və onu biz birlikdə müzakirə edirdik. Və o kursları search eləyən adam mən idim. Mən search etmişəm. İkimiz birlikdə qərar vermişik. Dedi ki, getmək istəyirəm. Dedim, düşünmədən. Dedim ki, get. Dedi, doğrudan dəqiqləşdi. Dedim, hədə get. Bəs necə olacaq? Dedim, get. Mənim belə bir xüsusiyyətim var. Mənim 3 saniyə ərzində neysə haqqında fikirləşmədimsə, bilirəm ki, o mənimdir. Bu biznes ideyası da ola bilər, verilişlə də bağlı ola bilər, həyatla da ola bilər. 3 saniyədə artıq gəlir. Əgər kimsə mənə zəng elədisə ki, gecə saat 2-dir, filan yerə uçacaq, gecə saat 2-də dəyəcəm. Əgər mən desəm ki, ya bilirsən necədir, mən gecə deməli mən orada uçmamalıyam. Amma mən deyirəm ki, okey, uçuruq. Deməli o mənimdir, mən gəlib orada uğurumu qazanacağam. Mən düşünmədim ki, get. Mənim səma ilə bağlı olan bir dənə narahatlığım var idi ki, burada, məsələn, şəhərə adaptasiya olmaq məsələsində, səma daha çox mənlə gedib-gəlib deyə, taksi ilə gedib-gəlib deyə, şəhər, o yad şəhərdir, orada adam tapmaq filan. Bu, rahat zonasını, rahat konfort zonasını tərk eləməsi idi ki, çıxdı metroda, orada İstanbulda stabil şəhər deyil, Bakı deyil, gəlin şeyləkdə. Dubai olsa daha rahat olursan. Dubai da çox təhlükəli şəhərdir. Abu Dhabi də təhlükəli şəhərdir. Paris də heç olmasa nəsə bir şey ola bilər. Amma İstanbul çox narahat şəhərdir. Hər şeylə narahat şəhərdir. Mənim narahatlığım onda idi. Orada da bir qoruma instinkti işə düşə bilərdi. Amma uşaqların məktəbə aparılması da hazırlığıdır və ya digər şeylərdir. Bunların hamısında çox rahat. Yəni gedib bu ona lazım idi. Bu həm də mənə lazım idi. Çünki o inkişaf eləməlidir. Mən istəmirəm ki, mənim partnerim məndən aşağıda olsun level olaraq. O ya məndən bərabər olmalıdır, ya məndən artıq olmalıdır. Çünki biz riyazi olaraq ətrafımızın ortalamasıyıq. Mənim ətrafım yaxşı olmalıdır ki, mən yaxşı olum. Siz axmaqlar arasında çox ağıllı ola bilərsiniz, kral ola bilərsiniz. Amma axmaqların arasında belə ola bilərsiniz. Amma siz ağıllıların arasında olmalısınız. Sənin yanında partnerin ağıllı olmalıdır və sən ondan ləzzət almalısın. Fikir, sən axşam gəlib evə kitabı kənara qoyub, ondan bu kitab haqqında danışa bilirsənsə, bir filmə baxıb filmi müzakirə edə bilirsənsə, məncə xoşbəxtlik budur. Danışa biləcəyin, mövzuda danışa biləcəyin adamım var yanında. Mənim həyatda iki dostum var. Cəmi iki dostum var, başqa heç bir dostum yoxdur. Çünki o iki dostum mənim düşüncə tərzimə və enerjimə uyğundur. Bitti. Mənə başqa adamlar da lazım deyil. Mən Səmaya bu sualı vermişdim, sizə də verəm, amma siz də cavab vermək istəmirsinizsə verməyin. Qarşınıza başqa bir xanım çıxsa və siz ona aşıq olsanız, Səmaya deyib ayrılarsınız, yoxsa davam eləməyə, ailə uğruna, uşaqlar üçün bir yerdə qalarsınız? Bir mənalı surətdə uşaqlar üçün bir yerdə qalmaq söhbəti yoxdur. Eşqə düşə bilərəm, amma bu mənə lazımdır. Sual budur. Bu mənim istəyindirmi? Yoxsa bu mənim ehtiyacımdır mı? Və mənim bu istəyim, mən hisslərimi kontrol edilmirəm ki, mən bilmək olmaz həyatdır. Bir ildən sonra, iki ildən sonra kimin qarşısında kim çıxacaq? Biz bunu bilmirik. Amma ayrılmaq qərarı vermək üçün sən soyuq başdan qərar verməlisən. Mən bunu istəyədim, sadəcə bir həyatıma bir həyəcan qataraq bunu etdim. Yoxsa həqiqətən bu adama ehtiyacım var, bu adam mənə lazımdır, həyatımın yerdə qalan 10 ilini, 5 ilini, 1 ilini, 2 ilini bu adamla yaşamaq istəyirəmmi? Mənə lazımdır mı bu mənə bu şey? Çünki əgər sənin bir bağlama eşqə düşmək və ya sevməyin üçün evdə olan bəzi şeylərin çatışmaması olur ki, sən gedirsən onu başqa yerdə isən. Misal üçün, qadın evdə deyinir, kişi başqa yerdə sığal görür. Təbii ki, deyinən yerə gəlməməlidir. O gedir, sığal olan yerə gedir. Deməli, amma sən bilirsən ki, sənin ehtiyacın evdədirsə, deməli, deyinməni hansı formada həll etməlisiniz? Bu, ailə terapiyası da ola bilər, tək terapiya da ola bilər. Yəni, olgun olaraq qərar vermiş olacaq. Yəni, bilimsiz soyuq başına gedir. Bu, mənim hansı istəyimdir? Mənim ehtiras istəyimdirsə,
hiperaktiv insanın isteyim var belə bir şey. Bu oradan oyuna gedə bilmir də. Sən gəlirsən iki cəbhədə oynamırsan və bir cəbhədə qalmaq haqqında qərar verirsən. Gəldisən ki mən belə bir şey olub amma artıq bitib yolumu səninlə davam eləmək istəyirəm. Yəni münasibətlər düşünürəm ki monopoliya oyunu deyil. Biz yəni istənilən halda dürüst olarsınız da, hə? İstənilən halda dürüst olaram bəli. Hər iki tərəfə dürüst olmaq lazımdır da. Yəni o da reallığı bilməlidir. İki, amma biz insan əslində poligam varlıqdır. Dövlət yaranandan sonra insan monogam olmağa başlayır. İnsan daxilən poligamdır. Çünki o daha çox kişilər poligamdır. Çünki yox, qadında da poligamiya var. Çünki artmaq istəyir. Qəbilə necə idi? Qəbiləyə artmaq lazım idi. Və kişi, niyə görə deyirlər ki, ailədə uşaq olandan sonra kişi soyuyur? Çünki genetik olaraq bizim reptil beynimiz var. Toxuma əkdi, geçsin başqa yerdə toxuma. Milyon illərlə formalaşmış reptil beynimiz var. O beyin deyir ki, sən artacaqsan və özünü qoruyacaqsan. Bu cür işdir sistem. Artdı, hisslər yatdı, məsələn, bu qadından övladım oldu, artmışam. Bu hamısını sən emosional qərar verirsən. Yəni bu onlar hamısı primitivdir də. Primitivdir də. Bu biz ona görə reptildir. Ya, indi baxın, milyon illərcə formalaşmış reptil beyninizə, 10 min illərlə formalaşmış neokorteksinizdə, ona görə neodur, yenidir, qalib gələ bilməzsiniz. Siz onu kontrol altında saxlaya bilərsiniz. Siz qərar verə bilərsiniz ki, misal üçün, bunu Mərd bəy demişdi, Mərd bəy Azərbaycan telekommunikasiya şirkətlərinin birində yüksək rəsvədə çalışır, deyir ki, niyə görə kişilər qadınlara söz atır? Çox maraqlı izah edir. Sonra bu kitab var, Descartes nədə səhv edir? Belə bir kitab var. O kitabda da insan beyninin işləmə forması göstərilir. Deyir ki, bir kişi bir qadını görür, feromonlar oynayır, onda meyil yaranır ki, mən buna cüddləşmək istəyirəm, mən artmaq istəyirəm. Amma olduğu sosium, toplum buna icazə vermir, o küçədə bundan cüddləşə bilməz. Qəbilədə eləyə bilərdi bunu. Çünki primat idi da. Və bu zaman onun bir beyninə informasiya gedir ki, söz at, egonu sakin. Beyninə informasiya verir ki, cütləşməni bu səviyyəyə gətirir. Səviyyə çatdırır və sakin, o egonu təmin etməkdir söz var. Orada məhz o sakitləşdirməkdir ki, sən onu deyirsən. O söz soxmaqlar və digərlər hamısı, sən ona görə digər adama söz soxursan ki, sən onda təhlükə görürsən, reptil beyin deyirsən, onu öldürməlisən. Amma sən deyirsən ki, Mərd bəyin o şeylə deyirəm, tərzində deyirəm. Amma sən onu öldürə bilməsən, siz iclasdasınız və bir komandanın üzvüsünüz. Ona görə sən onu susursun. Ki sakitləşdirəsən. Yəni biz sən o bizim verişdə qonağında deyirdik ki, biz mağaradan çoxdan çıxmışıq. Bəli, mağaradan çıxmışıq, amma DNT-miz hələ də o milyon illərlə formalaşmış bir təkamül keçmiş bir formadadır. Biz onu kontrol altında saxlaya bilərik. Kişilər və qadınlar poligamdılar. Bu onların genetik kodunda var. Amma biz artıq 21-ci əsrdə olduğumuza görə, biz daha bunu bildiyimizə görə artıq bunu kontrol altında saxlaya bilərik. Bu yaxınlarda səmanın bir şəkli yayıldı plajda. Narıncı rəngdə belə kupayı. Şəkli kim çəkib? Yəni o şəkil daha çəkilib və paylaşılmasını çəkib mənə göstərmək üçün inəmir ki, mən görürəm də o çimənlik ki, bunu da. Siz orada çox bəy münasibəti sərgilədiniz. Bəy münasibəti biraz sərt oldu. Səmanı müzakirə eləyənlərə və yaxud da ki, onu deyək ki də qınayanlara ki, niyə kupalnikdəsən? Bu insanın əri var, ailəsi var, dünya görüşü var. Yəni, lazım bilib də və orada açıq deyim, belə kupalnik də açıq-saçıq deyək. Yəni, bu adamlar, yəni birincisi, Səma mənim həyat yoldaşımdır və Səma mənim həyat yoldaşım olaraq müzakirə, heç kim onu müzakirə edə bilməz. Səmaya deyilmiş söz, mənə deyilmiş söz sayılır. Ona görə mən o reaksiyanı da göstərdim. Hətta orada təhqir yazan adamlar, hal-hazırda, indi Azərbaycanda bu tam real bir şeydir, mənim imkanım çatır ki, həmin adamlarla həm hüquqi, həm də hüquqdan kənar küçə qaydaları ilə tapım, gətirim, videosunu çəkdirim. Ki bunu Azərbaycanda sizinlə müsahibə aldığınız bəzi adamlar var, eləyirlər. Gedir, tapır, gətir. Bu onun seçimidir. Mən bunların heç birini eləmirəm. Çünki
Birincisi o şeydir. Fatih Terim'in bir sözü var. Diyor ki arkadaşlar adını çektiğiniz şahıslarla rütbemiz aynı değildir. Çünkü rütbemiz aynı değil. Bu bir. İkincisi yine tekrar ederim. Semanın verdiği bütün kararların sef veya düz olması, o semaya ait olan bir şey olmağından asıl olmayarak kararların arkasındayım. O şekli ben çekmişim ve ben o şekli hiç kimden müzakirə etmirəm. Ne atamdan, ne anamdan, ne heç kimden. Bu onun kararıdır. Ben onun kararını hürmet edirəm ve ben onun kararının arkasındayım. Ve kimse neyse söz deyirse, el bir kim mənə deyir ve o da nedir? Klaviatura düşmənidir, bu qəhrəmanlarıdır. O üzbəüzdə gəlib mənə o sözü deyə bilərmi? Çünkü onun dediğin sözün... Qətiyyən yox. Dediğin sözün məsuliyyətini daşımalısan. Çox görmüş insanlar video kamera karşısında. Ay, mən belə asaram, may belə kəsərəm. Sonra boynu bükük belə deyirlər. Mən əsəbi idim, nə bilim, nə edirim, üzr istəyirlər. Yəni sən bu sözü deyirsənsə, bil. Bunun arxasında həyatda karma, qismət, Allahın cəzası, hansı dini etiqadımızdan olmağına asma olaraq deyilən bir şey var. Əgər sən bir şeydə çox bor bağırırsansa, bunu şəxsi təcrübəmlə olaraq deyirəm. Bil ki, oradan zərbəni yiyəcəksin. Avtomatik surətdə. Mən belə olmaram, olacaqsın. Sən de nə qıcıqlandırır? Okey, sən bu sözü yazdın, sən ifadə edin. Yox, bilmem, əxlaqdan danışırsın. Ah, qardaş, əxlaq. Bu kimərlik paltarı ilə ölçülən amil deyil. Əxlaq birisi nədir? Oğurlamayacaqsan, öldürməyəcəksən. Amma biz neçə-neçə insanı istedadını öldürmüşük. Bir insan həvəslə video hazırlayar, nəsə danışmaq istəyər, kommentlərdə danışamırsan, burnun belədir, gözün belədir. Bu adamın bir istedadı var, bir parıldaya bilər ha. Sən onu çıxartmaq əvəzinə, sən onu əzirsən. Sən məsələn aynısını çox xoşladığın xüsusiyyət o nədir? O istedadı olan adamın xarici görkəmi olmasa da parıldamasına imkan verirdi. Hə. Çünki o işığı görürdü. Yəni bu işığı da nəsə düzəldə bilərik biz. Və bütün komanda çalışırdı ki onu işığını yandırsın. Hə. Sərt idarə etmək idi. Hə. O radioda idi. Hər şey də olur. Bütün komanda çalışırdı məsələdə. Okey, olsun. Yəni televiziya tamamilə ayrı bir şey sayılır. Çünki sən orada görünürsən, axı sən orada ana xəbər buraxılışını aparmalısan və s. Tam normal. Amma istənilən halda bir adam çıxır, onu da alqışlamağa özünə. Cəhdin özü belə alqışlanmalıdır. Bir adam özündə cəsarət tapır, kameranı vurur və başlayır danışmağa. Sən danışamırsan, sən gəl danış. Mənə deyir, neyse, sən atırsan orada əzbər danışırsan da. Arkadaş, bu orada çıxan adamın hansı maddədən sual verəcəyini mən bilmirəm. O ekspromt sual verir. Yəni, ağlına gələni bilir. Yeri gəlmişkən siz o məcəlləni əzbərə bilirsiniz. Sanırım. Əzbər, yox, mənə lazım olan hissəsini. Mən şimdə bilirəm, yəni, inzibatı qatar məcəlləsində tam əzbər bilməyənin ehtiyacı yoxdur. Yol hərəkəti əleyhinə olan qayda pozuntuları olan qayda pozuntularını və yol hərəkəti qaydalarını bəli, əzbərə bilməm. Yox, onu içindən keçirtmişəm. O məndədir. O məndə datadır. Meyxanaçı necə qoşur? 4-cü misra. 3, 2, 1 belə qoşur. 1, 2, 3, 4 ilə qoşmur. Sonuncu qafiyanın əsasını tapır, sonra 3, 2, 1-i qoşur da. Məndə də data belə işləyir. Gedir oradan tap götürür, informasiyanı verir. Mənim işləmə metodum bundan ibarətdir. Amma sən mənim işimi sadələşdirə bilməzsən. Dəyərsizləşdirə bilməzsən. Eləmirsən, qardaş. Sus, get başqa işlə məşğul. Özün öz sənətində. Biz başqalarının sənəti haqqında ona görə dəyərsiz danışırıq ki, çünki özümüzdə dəyər yoxdur və bizə heç vaxt dəyər verməyiblər. O adamlar ki, şəhərlərdə nifrət qusurlar, bu adamlar həyatlarında dəyər görməmiş, hörmət görməmiş insanlardır. Hər dəfə, haradasa nəsə bir mövzu açılanda, kasıbın günü qaradır, kasıb mərd olar, kasıb nə bilim budur, kasıb onlar varlıdır. O 70-ci illər Yeşilçam filmləri, zəngin çocuq, nə bilim, yoxsul nə belə bir şey. Bu niyə belə oldu? Axı hər kəs öz ağlı ilə başa düşür ki, maddi durumun həm də sənin qayəndən, sənin təpərindən asılıdır. Bir də təbii ki, uğur məsələsi də var burada. Bir də ki, bütün cəmiyyətlərdə az təminatlı da var, orta da var. Bu niyə baş verir? Mən bir tarix müəllim vardı orta məktəbdə, Zakir müəllim. Yəqin ki, ümid edirəm ki, Cəbrayıl rayonunda artıq təhsil müəssisələri işə başlayanda o da öz doğma
şəhərinə geri qayıdıb biliyini oradakı şagirdlərlə bölüşəcək. O bizə təzə gələndə lövhənin üzərində bir yazı yazmışdı. Yazı belə idi. Maddi cəhətdən təmin olunmamış insanlar üçün dünyanın gözəllikləri qavranılmazdı. Sokrat. Sualımızın cavabı budur. İkincisi, Sovet dövründə varlılara nifrət edirdilər. Çünki Sovet İttifaqının əsası varlılara nifrət, onlardan aldıq, sizə verdik söhbətidir. Robin Hood misalı. Bizdə niyə görə ikinci bir dünya var bu dünyada? Onlar yaxşı oğlanlarla, çünki flankəsdən alırlar, flankəsə 5 manat pul verilək, acından ölməsin. Kriminal. Kriminalın qəhrəmanlaşdırılması təhlükəlidir. Amma bunu Sovet İttifaqında da, xüsusən Yosif Stalinin vaxtında ona görə edirdilər ki, onları yerdə qalanları idarə etsinlər. Çünki Yosif Stalin özü də həbsxana yatıb. Yəni, kriminal. O kriminal ünsürlərdən biri idi. Varlıların nifrət var idi. Və bunu müəyyən bir propaganda, agitasiya, kitablar, filmlərlə ki, zato biz şeyli, mərdik, kasıb mərd olur. Yox, varlı da mərd ola bilər. O sovetdən yaranmay, bax o söz. O bizimki de kasıb mərd olar. Yox, mən demək istədim odur ki, bu bizdə zamanla qəlibləşmiş bir şeyə gəlib ki, bizim varlı olmaq pis şeydir. Biz pulla münasibətdən qorxmuşuq. Misal çəkəcəm. Biz uşaq vaxtı pulu götürəndə, biz pulu götürürük, oyda bu pulu götürdüyümə görə şapalaqlayacaq, üstə gəl. Neyləməliyəm mən? Bundan tez qurtulmalıyam. Ağzımıza gələn şeyi alırıq da qorxuruq puldan. Çünki pul bizə evdə götürsək, pulla münasibətlərimiz yoxdur. İcazəsiz götürsək. İcazəsiz götürsək, hə. Təbii ki. Heç kim də icazəli uşağa pul vermir zaten bizdə. Uşaq nədir, pul nədir? Hələ ver getsin də, bu dussun da, bunu bilsin də. Yox. Neyini? Pulla münasibətimiz olmur. Puldan qorxuruq, təhlükəli bilirik. Hesab edirik ki, rahat pul qazanmaq olmur və ya boş-boş danışır pul qazanır. Yəni, öyle bilir ki, bu rahatdır da. Və neyini deyirik ki, pul yalnız ya cinayət yolu ilə əldə oluna bilər. Pul çoxdursa cinayət yolu ilə. Bəli, qorxuruq. Və qorxanda da neyini? Bizim pulu olmamasına başlayırıq şeylər uydurmağa. Ki, bu belə olar, nə bilim, zato mən beləyəm, flankəs belə oldu, pul haramdır. Təsəllidir də o, hə? Özünü təsəllidən başqa bir şey kasıb deyil. Kasıb mərdə olar təsəllidir. Bu təsəllidən başqa bir şey deyil. Bəli, şəraitlərimiz ayrı ola bilər. Ola bilsin ki, mənim doğulduğum şəhər, sənin doğulduğun şəhərdən daha inkişaf etmiş şəhər olsun. Mən bəxtimə ibtidai sinifimdə bəsti müəllimə düşüb, sən isə bəxtivə biveç bikə düşüb. Bu tam doğru, bu sən seçmirsən amma. Amma həyatın müəyyən bir dönəmi var ki, onu sən seçirsən. Artıq 18 yaşın olanda seçimlər sənindir və səhvlərin arxasında gerisin. Bütün dünya milyarderləri, bu IT texnologiyalarından, sürətli startaplardan varlananlara çıxırıq, bu müvəqqəti bir şeydir geri gəlmişkən, o artıq onun da tempo aşağı düşür. Bütün varlı insanlar 40 yaşından sonra 40 plaslardır. Warren Buffett 50 yaşından sonra Walmart'ı qurur və milyarder olur. Çünki o vaxta qədər sınıyır, təcrübə yaşayır. Mən nə vaxta qədər belə olacam? Yəni, mən bilmirəm sən nə vaxta qədər belə olacaqsan. Mən sənin həyat tempini bilmirəm, sənin dinamikanı bilmirəm. Amma cəhd elə, hə? Cəhd elə. Mənim həyatda dəyişimim 35 yaşıma qədər olur. Mən 35 yaşımdan sonra dəyişməyə başlamışam. Əgər mən həmin vaxtı özümü güzgüdə görüb, kök olduğumu görüb qəbullansaydım, və mənim sümüyüm ağırdı desəydim, heç bir dəyişikliyə getməyəcəkdim və həyatımda dəyişməyəcəkdim. Belə incür apatiyada yaşayacaqdım. Elə sakitcəli gəldim, getdim, 2 saat danışdım, pulumu aldım. Yox, mən hər şey sınırım, mən 4 dəfə biznesimi batırmışam. Bu biznesi 4 dəfə batırmalıyam ki, mən həyatımın müəyyən yerlərində düzgün qərar verim. Mən 4 dəfə batmalıyam. Bizə belə biznes eləyim, batmayayım. Olmur elə şey. Batacaqsan. Elə batmalısan. Sən sevin ki, batdın. Öyrəndin də NBA-də öyrənəcəyin şeyi həyatda öyrəndin. Münasibətlər də elə. Sən tibi görməsən necə bilə bilərsən ki, həyatın neçə yüzü var? Sənə xəyanət eləməsələr, sən xəyanət nə olduğunu bilməyəcəksən axı. Sənə aldatmasalar bilməyəcəksən ki, aldadan insanlar var. Yəni, mənim efirimdə faillər olub. Yəni, söyüş gedib mənim efirimə. Dəli oldum.
Yani canlı efirdə çıxan adam sən bilirsən, amma onu kim başıma bir dəfə gəlib onun altını mən çox çox baha ödədim mən onu. Yəni orada da mənim təcrübəsizliyim, mən orada nə etdim? Öyrəndik, a mən ona provokativ sualı mən verdim. Onun o sualı deməsi üçün mən provokasiya eləmişəm. Mən onu sakitləşdirməyə əvəzində qızışdırmışam. Mən efirdə fail eləyirəm. Mişan çağırır məni, deyir ki, sənin efirində belə bir şey gedir. Deyirəm, bəli gedir, belə gedir. Sən hardan bilirsən bu düzdür? Deyirəm ki, bilmirəm. Deyir, onu niyə görə təsdiqləyici tonda danışırdı? İrad doğrudur. Ola bilsin, adam düz deyir. Amma mən bilmirəm axı. Qarşı tərəfi bilirəm, tanıyıram. Qarşı tərəf gəlməyib axı. Onun fikri bildirməyə nə imkanı heç bəlkə də eşitmir həmin vaxt efiri. Amma onun adı çəkilir, rütbəsi deyilir və adam haqqında fikir deyirlər efirdə. Mən deyirəm ki, hə, doğrudur. Bu doğrudur kəlməsi niyə isə? Çünki təcrübəsidir. Mən bu faili yaşayıram. Cəza alıram bir şahindən. Və mən artıq efirimi, hoppa. Sən bunu yaşamasan, sən bunu dibə düşməsən, bunların heç birini bilməyəcəksən. Ona görə bu ən münasibətlərdə, biznesdə, həyatda budur. Dibi görəcəksən. Valideynlər bəli qoruyurlar instinktiv olaraq ki, ay nə bilim belə. Bu o demək deyir, gedib narkomaniya qoşulur ki, mən dibi görmək istəyirəm. Yox, o tamamilə ayrı bir şeydir. Mənim dediyim normal, düşüncəli, şuurlu insanların əl atdığı işlərdə uğursuzluq edib, dibi görüb, oradan təcrübə qazanıb getməyidir. Bəli, təcrübə qazanmayıb, odundan nəticə çıxartmayıb, öz həyatını başqa cür yaşayanlar da var. Yəni, hamı mütləq qaydada, türklərin o sözü çox xoşuma gəlir. Azərbaycan da bu sahibkardır. İfadəmiz də belə deyir, sahib, sahiblənmə. Ona girişimçi, girmək sözündəndir. Yəni, hamı girişimçi ola bilməz, hamı sahibkar ola bilməz, hamı üç mən fikirdə də ola bilməz. Hərənin yolu fərqlidir. Bu sənindirsə, yorulmayacaq. Yox, sənin deyirsə, gedirsən 8 saatlı işkini, axşam axıra, səhər axıra, axşam axıra hərəkət eləyə bilərsən. Bu A nöqtəsindən, B nöqtəsindən. Bundan da xoşbəxt ola bilərsən, sən də gözəl. Amma sonda mənim efirdə bir sualım var idi ki, təsəvvür eləyək ki, 80 yaşınız var, bayaq tuzda nələri yadınıza salacaqsınız? Heç kim işinə yadına salamayıb. Hamı uşağının doğulmağını yadına salamayıb. Anatomik normal prosesi yadıma salır. Sən uşağın doğulduğum gün yadımda da, hə? Onu yadıma salır. Necə salır? Niyə salırsan onu yadıma? Xatirəsi yoxdur. Bəli, A nöqtəsindən B nöqtəsinə işləyə bilərsən, amma xatirə depola. Son vaxtlar psixoloqlar axı çox dəbdədir. Hamı da ayrılıqda psixoloqdur da. Travmam var. Uşaqlıqdan travmam var. Var, hə. Vallahi öz travmalarımı da danışsam tural dəsmal çıxardı, bağlayarsınız. Hamı yeri gəlmişsən özü haqqında onu deyir. Sizin varınızda mı travmanız? Əlbəttə var. Mən terapiya alıram, bir ildir. Ciddi deyirsiniz. Bəli, terapiya alıram. Siz bu qədər öz üzərinizdə işləyən insan... Məhz ona görə terapiya alıram da. O, çünki sən sualın cavabını tapmırsan. Sən deyirsən ki, bunu kimə deyim? Və ətrafında olan adamların heç biri obyektiv deyil. Çünki səni tanıyırlar. Psixoloq isə səni tanımır. Və onun verdiyi suallar səni yönləndirməyə başlayır. Sən yönləndirsin. Amma mən Azərbaycanda almıram, çünki Azərbaycanın ən yaxşı psixoloqları məni şəxsən tanıyır. Psixoloq yeri səni tanımaz. Ona görə mən onu onlayn Türkiyə üzərindən alıram. 2 aydan bir, 3 aydan birdir. Amma əvvəl daha sıx-sıx alırdım. Çünki bu sualım var, bu məni narahat edir. Bu xətti birləşdirirəm, onun sonu cavabı almaq istəyirəm. Ətrafımda da o adam yoxdur da, çünki hamı mənə qarşı subyektivdir, obyektiv deyil. Bəs travmanız nədir? Mənim uşaqlıq və yeniyetməli travmam var. Mən uzun zaman təkliyə meyilli olmuşam və başa düşmürdüm niyə görə təklikdə meyilli olmuşam. Sonra mən bunu işlədikcə başa düşmüşəm ki, mən rayona gedirdim Qazaxa yay tətilində, amma valideynlərim mənlə bərabər gəlmirdi. Mən orada tək qalırdım. Və mənə çox dəhşətli və qorxunç bir travma verirdi. Çünki özüm kimi adamlar orada yox idi. Məni çox istəyərmiş kimi göstərən adamlar var idi. Amma mən tək idim orada. Yalnız rəhmətli gəlinimiz var idi, əmim həyat yoldaşı Sevda. Onda biraz istilik tapırdım. Amma mən günü sayırdım ki, atam gələcək, məni götürəcək. Hər dəfə rayona getmək məndə travma idi. Çünki mən getmək istəmirdim. Qaranlıqdan da ona görə qorxurdunuz? Necə? Qaranlıqdan da ona görə qorxurdunuz? Qaranlıqda qorxmamın səbəbi bu həm də uşaq vaxtı bəzən təklənməyimin səbəbi idi. Və bu təklənmək, məsələn, ona görə mən heç vaxt şeydə yata bilmirdim. Qatarda, avtobusda, metroda, mən uzun müddət yata bilməmişəm.
O mənim elə bilirim ki, kimsə gəlib məni vuracaq. Çünki mən bunu həyatımda yaşamışam. Mən yaşamışam ki, mən bu reaksiya olur. Və belə bir şey var da, bəzən qohumlar özünü çox istəyən kimi göstərib, amma sənə həyatının ən böyük zərbələrini vururlar. Xüsusən də valideynlər yanında olmayanda. Bəli, səni təkliyirlər. Və orada mən bacımla bərabər bir yerdə olurduq ki, bir-birimizə həyan dururduq ki, gün sayırdıq ki, gəlib məni götürəcəklər. Mən ondan sonra, yəni Qazaxda təmiz havadır, nəm rayonu bəzən olur da, rayonu, get təmiz havadır, istəmirəm o təmiz havanı. Axı mənim, sonra özünü çürküləşmə, axı mənim sənə ehtiyacım var idi, mən səninlə bir yerdə olmaq istəyirdim də. Mən öz məhəlləmdə, öz Rövşənlə, Noruzla, Valeylə futbol oynamaq istəyirdim. Mən gedib orada mənə aidiyyatı olmayan həyatında bir dənə də kitab yüzü açmamış adamdan polemikaya girmək istəmirdim. O adam mənim üçün futbol maraqlıydı, o adam üçün qoyun maraqlıydı. Mən axı onunla niyə oturmalıydım o? Okey, o onun həyatıdır, o onun hörmətlə yanaşıram. Onun seçimidir, onun valideyn seçimidir, amma mən istəmirəm də o qoyunun yanında oturum da. Bu baxı mənim o şeyimə təsir edirdi və mən nə edirdim? Mən qalxırdım dama. Damda, çardaqda çoxlu kitab və jurnallar var idi. Mən onu təsadüfən tapmışdım. Bu mənim rəhmətli Vəli əmimin oxuduğu kitablar planında, o prokurorluq orqanlarında çalışıb uzun müddət. Elə oradan da pensiyaya çıxmışdı. Onun oxuduğu kitablar idi. Mən oturdum orada tək kitab oxuyurdum. Məcəlləni orada öyrənmişsiniz. O məcəlləni orada oxumuşam. Mən oturdum orada kitabları oxuyurdum. Nodar Dumbadze-ni, gürcü yazarını, mən orada kəşfəm. Mən Bakıda Nodar Dumbadze bilmirdim. Mən orada tutdum onu söhbəti. Və həmişə də nənəm rəhmətli və ya ki, bana düş aşağıda tək oturmuşsan, çıx bayra, gəl. Mənim aurama, energetikama və dinamikama uyğun deyilsə mən orada. Və bu mənə hər dəfə olursa travma verirdi və mənim qərarlarıma təsir göstərirdi. Məsələn, mən bu çəkinmədən deyirəm, mənim 4 il universitet oxuyub işləməməyim mənim həyatda gec qərar verməklərimə gətirib çıxartdı. Gərək mən universitetə daxil olanda işləyəydim. Amma valideynlərim dedilər, oxu sonra. Mən həyatımda müəyyən dövrə qədər... 4 il gecikdiniz. 4 il gecikdim, gec qərar verdim. Bütün şeylər nə zaman dəyişdi? Hərbi xidmətdə. Orada artıq heç kim yoxdur. Qərar özün verirsin. Düzdən, fərəqət, səhər dur, nəyinə, avtomatı götürdün, bura vurdun, plan edir. Sərhəd qoşunlarında xidmət eləmişəm, şimal sərhəd dəstəsində. Yəni, o artıq mənim həyatımı çevrilişimi eləyə bildi. Amma bəli, o travmalar var. Uşaq vaxtı bizim bəlkə də adi gördüyümüz, bəlkə də sevgi gördüyümüz, misal üçün, valideyn elə bilir ki, bu sevgidir və ya nəzarətdir. Dərs vaxtı gəlib, girib sinifdə oturub, görüm necə danışacaq bu. Bu travmadır. Bu zədədir. Sən mənə niyə görə şey altına qoyursan? O bizə şahidə, hə, mən keyfdəyəm. Dərs danışır, mən oturmuşum. O mən niyə bilirsən də? Yəni olay yaxşı da mən niyə danlanmalıyam buna görə? Yəni səhv bilmirsən şeyi. Ha, bilmişəm də Allah sağ olsun. Yəni mən dünyanın axırı da bəyə. Uşaqlığımı yaşaya bilmədiyimə görə bu o travmadır. Biz çoxumuz uşaqlığımızı yaşaya bilmirik axı.